Salam hörmətli həmkarlar, biz bugünlərim sizinlə ILO-nun konfigurasiyasına baxacağıq. Ümumiyyətlə ILO nədir? ILO-nun açıqlaması Intelligent Lightout Management kimi gedir və onun ikinci adı ILOM kimi açıqlanır. Yəni ki, bu istənilən serverin üstündə var. İstər IBM server, istər Gen server, HP Proliant Gen 8 serverlərində, Gen 7, IBM serverlərdə fərq etməz, Sun serverlərdə hamısında var. Biz bugünlərim sizinlə ILO-nun konfigurasiyasına HP Proliant Gen 8 serverlərin üzərində baxacağıq. Yəni ki, gördüyünüz kimi indi hal-hazırda server yüklənir, server açılır və server açılan anda biz indi lazımlı əməliyyatları yerinə yetirəcəyik və burada artıq biz sizlə ILO-nu konfigurasiya edəcəyik. Yəni ki, server qalxarkən biraz vaxt tələb edir. Ona görə də biz sizinlə biraz gözləyək, baxaq gör nə baş verir. Yəni ki, bu server qalxarkən ümumiyyətlə mən demək istəyərdim ki, ILO ümumiyyətlə nə üçün lazımdır? ILO bildiyiniz kimi hal-hazırda biz sözünü kəsin, bu halda, bu arada biz F10 düyməsini basmalıyıq ki, biz Intelligent Provisioning'e daxil olaq oradan ILO-nu nastroyka edək. Ümumiyyətlə ILO-nu başqa yerdən nastroyka eləmək olar. Yəni ki, ümumiyyətlə ILO nə üçündür? Gördüyünüz kimi bu ILO-nun hal-hazırda olan interfeysidir. Biz buradan ILO sazlanmış serverin konfigurasiyasına baxa bilərik. Onun hal-hazırda məsəl üçün System Information bölməsində Power Supplies, nə bilim orada Storage, bla bla bla, Network, Memory, yəni ki, onun coolerlərinə, temperaturuna, Power cable'larına olan hallarına, yəni ki, və s. olan bölmələrdə baxa bilirik. Yəni ki, sözün açıqlı server bu sönülü halda olsa belə, yəni biz burada daxil ola bilirik, çünki bu tam başqa bir protokolla işləyir. Və yəni ki, biz bura daxil olduqdan sonra, yəni ki, biz serverdən istənilən bir əməliyyat edinə bilərik. Yəni ki, sanki biz serverin qabağındayıq. Fərz edin ki, bu olmayanda biz məcburuq ki, artıq biz serverin fiziki olaraq serverin qabağında olaq ki, ondan hər hansı bir əməliyyat görək, onu yandıraq, söndürək və məsəl üçün RAID nastroyka edək və yaxud biz gedə bilmiriksə, kiməsə ağız açaq, kiməsə yalvaraq. Amma yəni ki, bu olduqda, yəni ki, çox bizə asandır. Çox yaxşı bir şeydir. Yəni ki, hal-hazırda gördüyünüz kimi Intelligent Provisioning bizdə açılır. Mən bunu tam ekran olaraq eləyim. İndi baxaq ki, bizim başımıza nə gəlir. Bu olduqca bu Intelligent Provisioning Gen 8 serverlərdə biraz gec yüklənir sözünə çıxıb. Biz bunu BIOS'dan eləsəydi daha tez olardı. Gözləyək. Gördüyünüz kimi artıq interfeys açılmaqdadır. Hal-hazırda biz indi belə bir iki bölmə əmələ gəlir. Burada yaranır Configure and Install əməliyyat sisteminin yazılması üçün istifadə olunur. Bu isə bizə hələ ki lazım deyil. Lazım heç olmayacaq hələ ki. Bizə lazımdır indi hal-hazırda Perform Maintenance. Yəni ki, bir şeydə nəzərə çatdırım ki, yəni ki, ILO uzaqdan əməliyyat sisteminin yazılması üçün də çox gözəl bir alətdir. Yəni ki, mən ondan bir neçə dəfə istifadə eləmişəm. Mənə lazım olub, göndəriblər, göndərmək istəyirlər əzəmətə ki, get falan serverə sistem yaz, falan 5 məkan. Mən demişəm ki, yerindən onları eləyə bilərəm, lazım deyil. Və burada biz ILO bölməsində daxil olub. Burada gördüyünüz kimi bölmələr çoxdur. Məsəl üçün, Array Configuration seçilir, RAID nastroyka edir, Firmware update, yəni ki, bunun proşifkası yeniləyir. Ümumiyyətlə, bunun proşifkası yeniləmək üçün başqa üsullar var. Sözün açıq, mən buradan istifadə eləməmişəm. Yəni ki, yalan nə deyim sizə. Gedim, basırıq buradan ILO və gördüyünüz kimi ILO interfeysi açılır. Bu açıldıqda ümumiyyətlə ilk növbədə biz gərək bura user daxil edək. Bir user adı, hansının ki vasitəsilə biz daxil edəcəyik. Sözün açıq, mən bura daxil eləmişəm. Bu user'ın adı bura Vüsaldır. Öz adımı daxil eləmişəm. Və baxa görə bizim indi başımıza nə gəlir? Bura add user bölməsinə. Gördüyünüz kimi açılır. Biz bura user yazırıq, bura onun login adını yazırıq, parolunu və bütün bunların hamısını quşlayırıq ki, bizə tam bir admin privilegiyası olsun və biz burada istənilən bir şey eləyə bilərik. Ümumiyyətlə isə sonra da isə sadəcə biz buna IP nastroyka verməliyik. Bunu da biz buradan eləyə bilərik. Standard Network Settings bölməsindən. Baxaq, bu görə açılır mı bura? Yox, açılmadı. Belə problemlər baş verdikdə artıq
çox pis hallardır, bu çox pis hallardır. Gördüğünüz kimi bunu biz sonra araştırarak ne problemdir? Bunun ikinci bir sazlama üsulu artıq BIOS'tandır. Gəlin biz BIOS bunu baxaq eləyə bilərik mi yoxsa yox. Bunun üçün biz gərək yenə də gözləyək ki sistem yenə də qalxsın. Hələlik mən videonu bir pauzaya basım. Gördüğünüz kimi bizim server artıq qalxmaq üzərindədir və biz hal-hazırda onu web interfeysdən yox, interfeysdən ümumiyyətlə yox, BIOS'un özündən sazlamağa çalışacağıq. Necə deyirlər, попытка номер 2 aşıbqa ilə biz sonra aydınlaşdırırıq nə aşıbqadır, niyə çox güman ki firmware version update istəyir və biz onu sonradan edərik. Artıq yəni ki aç server üzərində, server yükləmə üzərindədir, gözləyək. Gördüyünüz kimi bu cür yazılar bura gələndən sonra biz burada hazır olmalıyıq. Bu bizə burada deyəcək ki fikir verin, hələ yox. Görürsünüz, ILO 4 Advanced Press F8 to configure, biz də F8'i basırıq. Yəni ki burada artıq bu da ILO-nun konfigurasiyası üçün istifadə olunur. Məsəl üçün user bölməsində add, remove, edit məsəl üçün biz daxil oluruq. Hal-hazırda gördüyümüz userləri biz görüb, mən gördüyünüz kimi Vüsal adlı user'ı yaratmışam. Buradan məsəl üçün yeni user'ın yaradılması üçün biz basırıq burada add düyməsini. Burada username, nə bilim orada login name, onun parollarını qeyd edirik və bunların hamısını isə qoyuruq ki biz burada tam privilegiyalara nail olaq. Və əsas məsələ network'dır, yəni ki bunun bölməsidir. Network'dan da biz bunların hamısını içində on edirik və əsas məsələ burada IP adres vermək üçün lazım olan bir hissədir. 192.168 gördüyünüz kimi biz burada bunları dəyişə bilərik. Hal-hazırda biz gördüyünüz kimi IP adresləri dəyişə bilmirik. Bu ona görədir ki biz bu IP adresləri DHCP vasitəsilə alırıq. İlk növbədə biz gərək DHCP-ni də burada disable eləyik. O da buradandır. Əgər biz istəmiriksə onu DHCP-dən almaq. Əlbəttə ki biz gördüyünüz kimi burada 10 yazılıb. Yəni ki DHCP enable 10. Bu da DNS name'dir. Yəni ki bu çox vacib deyil. Əgər siz istəyirsiniz ki sizin DNS name'də serverin adı, onun ILO-su falan görsənsinizsə, buyurun bunu da dəyişə bilərsiniz. Amma bu məsəl üçün bunu dəyişmək üçün siz gərək aşağıda gördüyünüz kimi nə yazıb hit space to change this settings. Siz probel düyməsini basırsınız. Yəni ki bu da burada off olaraq qalır və burada siz F10 düyməsini basırsınız ki bu settingsi siz yadda saxlayasınız və növbəti halda siz daxil olursunuz. Burada buradan artıq siz öz IP-nizi dəyişə bilərsiniz. İstənilən başqa bir IP-yə, məsəl üçün, yəni ki, istənilən başqa bir IP-yə dəyişə bilərsiniz. Hal-hazırda biz dəyişməyək, biz görək ki, yəni ki, fərsləyək ki, biz həmin bu IP-ləri vermişik. Biz burada DHCP-ni də enable eləyək ki, çünki bu DHCP vasitəsilə alınıb və DHCP serverdə bunun IP adresi rezervasiya olunub. F10 basaq buradakı bunları save eləyək və artıq ILO nastroyka ILO tam config olunandan sonra yəni ki biz ILO-ya necə daxil oluruq? Yəni ki biz ILO-ya çox asan bir sayədə daxil oluruq. Bunun üçün biz məsəl üçün Internet Explorer açırıq. Həmin ILO-nun IP adresini buraya yazırıq. Məsəl üçün 192.168 21.33 gördüyünüz kimi açıldı. Yəni ki mən gəlin başqa bir browserdan daxil olaq ki bizdən username parol da istəsin. Məsəl üçün buradan 192.168 21.33 Advanced. Bunu biz sürüşdürürük aşağı. Burada biz bunu proceed. İndi açılacaq. İndi mən öz daxil edəcəyim username daxil olum. Orada username Vüsal idi və 1, 2, 3, 4, 5, 6, 7, 8 idi parol məncə. Səhv eləmirəmsə. Gözləyə qoy açılsın. Biraz ümumiyyətlə bu ILO-nun interfeysi ən yaxşı Internet Explorer-da açılır. Digər imtaj onun üçün də nəzərdə tutulur. Gördüyünüz kimi açıldı. ILO 4. Mən də burada yazıram Vüsal. Məsəl üçün 1, 2, 3, 4, 5, 6, 7, 8 tık vururam. Gördüyünüz kimi ILO interfeysi açıldı.
Aylon interfeysi açıldı və burada biz artıq istənilən konfigurasiyaya biz baxa bilərik. Hətta RAM xarab olduqda belə hansı RAM harada xarab oldu, məsəl üçün RAID dağılandı, RAID-i buradan yenidən qura biz bilərik. Əvəz olunmaz bir alətdir. Ümid edirəm ki, mən sizə yeni bir şey göstərdim. Ümid edirəm ki, siz bunu gördünüz, sizin xoşunuza gəldi. Videonu bəyənin, paylaşın. Çox sağ olun, diqqətə görə sağ olun.